Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Psixoloq Narin Rüstəmova sosial media hesabından yeni paylaşım edib. O, həyat yoldaşı Elnur Rüstəmovla çəkdirdiyi yeni bir fotosunu paylaşaraq bu şərhi qeyd edib. Belə bir deyim var, bir insanı tanımaq istəyirsənsə, ilk onun nəslinə bax, genini araşdır. Təbii, nəsil çox rol oynayır bir insanın həyatında. Lakin ətraf mühit, sosial faktorlar, tərbiyə gendən daha üstündür. Aparılan araşdırmalarda insanın gen xəritəsi çıxarıldıqdan sonra bəlli oldu ki, bir insanın hansı genlərə sahib olmasını bilmək kifayət eləmir. Əsl məsələ bu genin həmin insanda aktiv olub olmamalıdır. Həmin genləri hazırlamaq üçün mövcud olan proteini orqanizm çoxalda bilirmi və nə qədər çoxaldır? Əsas budur. Bir sözlə, heç kimin nəslinə görə dəyərləndirmək lazım deyil. Hər nəsildə uğurlu insan da var, çürüyü də var. Mevlana gözəl demiş, gözəl düşünən gözəl görər. İstəsən o gülü görərsən, istəsən o dikanı. Heç kimi damğalamamaq lazımdır. İnsanları özünə görə dəyərləndirmək gərək. Hər zaman buna görə hər kəsi sevmişəm və hər kəsi özünə, ürəyinə görə dəyər vermişəm. Barmaq izləri kimi hər kəs özəldir, hər kəs fərqlidir.